Hər kəs salam dostlar, mən Sərraf, bugün yepyeni bir video ilə qarşınızdayım. Bugünkü videoda da yanımda nənəm var. Nənə, necəsən? Yaxşıyam, sağ ol. Allah ömrünü uzun eləsin. Allah çox sağlıqlı olsun. Amin inşallah, sağ ol. Bugün nənəmlə birlikdə əlimizdə olan imkanlar daxilində çalışacaq. Sumati challenge eləyək. Görək necə alınacaq. İnşallah yaxşıyam. Videoya keçməzdən əvvəl onu da deyim ki, bilməyənlər üçün, həm də nənəm üçün başa salın Smoothie Challenge nədir? Nənə, deməli, burada görsən şeylər var. Süddür, soqdur, nar şərabdır, limondur. Onların adlarını yazmışam, bax, qoymuşam bura. Siz də görün, qoymuşam bura. Balaca-balaca şahıqlara. İndi mən bir dəfə götürəcəm. Nə çıxdı, ondan tökəcəm öz istəkanıma. Sonra sən götürəsən, səndən də nə çıxdı, tökəcəm istəkanıma. Axırda qatışdırəcəyir, içəcəyik. Zəhərlər bölməsə yaxşıdır. Səsdən, hə? Niyə? Baxaram, hala kürək, hala gedə başımıza nə gəlir. Eləyəsə, keçək videomuza. İlk öncə başlayaq, mənə səndən, mənə götür. Ya Allah. Ya Allah, hə? Bak, çürə nə çıxdı. Nar şərab. Bilməm, görürsünüz ya, nar şərab çıxdı. Nə? Alıqından biraz tək. Nə bilim, nar şərab necə olur? Balıqla yemam sən, hə? Aftı, oh, Adam. İndi növbə məndədir. Nənə, danış da necəsən, neyinirsən? Sağ ol, sağ ol, yaxşıyam, sağ ol. Anlaki simetan. Ha, simetan. Simetan tutdu. Mən də birə simetan tutacağım. Nənə, sən danış da arıqmasınlar. Sənə görə baxırlar. Nə deyim, nə deməyim. Allah sən salamatçılıq versin. Allah işimizi aban dələsin. Allah rüzuların balalarını rüzusuna, hamısının balalarının rüzusunu bol eləsin. Mənə bundan istifadə edeyim. Bizim ömür can sağlığı hamısının balasına versin. Mənim balalarıma da versin. Bizim ömür can sağlığı. Amin inşallah. Allah balalarımızı, nevelerimizi, neticelerimizi hoşbaxt edersin. Bahtavarların bahtavarı edersin. Şeytanda, şeytanda. Mərdəməzərdə, bədməzərdə, nəhəşərdən qursun. Balalarımızın, hamınızın balaları. Mənim də balalarım onun içində. İlahi. Yəni, sən bir yazdan nə danışdın? Heç sabah şüşmədim. Hə? Heç nə? Növbə səndədir. Hə? Gündəm. Hə? Və hamısını yedirdi, qıtarana gəlir. Nə çıxdı? Süd. Süd. O nə səsidir? Nə? Nə, danış da, danış görə neymiş, sən nə var, nə? İndi məndə. Allah mənim balama toy qismət eləsin. Sərraf balamı xoşbaxt eləsin. Bəxtəvər eləsin. Sok. Arzusuna çatdırsın Allah. Ey Allah. Sənə qurban olum. İşinə band eləsin. Şərdən, beytandan, şeytandan qorsun onu. Mərdəməzərdən, bədməzərdən qorxsun. Nənə, bu işin axırı nə gözləyirsən, nə olacaq bu işin axırı? Heç vallaha bəcəyə məni baxışıyor bəni. Götür. Oy, dada bu, çadı bak. Nə çıxdı? Zəfəran. Zəfəran sən nədir? Bir damışdır, heç Zəfəran. O Zəfəran odur. O sarı köçdün. Mən səni yaxşı bilirəm, he? Nə, Azərbaycan dilində nədir? Mən də bilmirəm. Boy, tata, çox təkdir. Nəyini, az təksəm, onu yedən? Onu çox təkdirlə, bax, bu yemək olar. Sən itməsin. İçməli deyirəm, onun üçün ümərim, qoşmağım gəlir. Mən gətirəm. Nəsə dənə qalır? Nə vurun, qalır. İki dənə, biri sənin, biri mənim. Limon, limon sıxacam indi. Bütöv gətirmişəm, bir şey. Gətirdim bıçağı. Deyə, bütöv gətirəm. Mən onda sıxam. Biləm, bir tək bəhsədə çəmələ. Nənə, palışınla danışma da, başa düşmürlər. Biləm, tək bəhsədə, tək bilmədən. Sən özün necə həvəsdirsən, məndən çox həvəsdirsən. Vanil çıxdı. Nədir bu? Vanil. Nənə, sən o necə içəsin? Nənə. Nənə. Mən bilmirəm, bu içmək olmazsa da. Adam elər, Allah qədər. Adamın qarnı işləyər. Qarnım işləmir. Ver, atım. Hamısını tökün. Yox, adam, bir damcı, bir damcı. Nəyə çox tökürsən ki?
Çox seçən ki, dadlı olsun. Ha, yemək olmaz. Adamın məddəm aparmaq çaxıcımaq. Bir götüm içərsən. Bax, bax, bax. Adam şişdirir ya adamı. Xəmirə tökürsə xəmirə qoydan olmaz. Nənə, bir dənə qalıb. Bu da bir səndə nədir? Nədir? Sarı kök. Oy, tərəfə bu. Bu da mənə çıxdı. Bəzi şəhəni qədlərə. Onlar bizi məhv edirsən sən. Nənə, talış zilində taşmı, başa düşmürlər. Talış da onlar üçün. Talış olacaq, talış olmayanlar başa düşmürlər. Əstin qədər. Əstin, az, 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 nənə də, az. Quran haqqı çoxdur. Bir çoxdur, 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 bir çoxdur. Bəsdir? Haa, bəsdir, bəsdir. Sən bunu harada yazıyorsun sana? YouTube'dan. Gel lan. Allah bizi şardan korusun. Götür, karıştır. Allah bizi şardan korusun. Götür, karıştır, ben de karıştırayım. Onları avuçun yiyorsa ben de yerdim. Ben kaça kaça gelirim. Ben de yük koyarım sana. Sana çöpüyle diyemem ben de. İşte, çek. Necə ürəkli adam deyə? Çəs sən onu indi. Gidəm, bir içərəm, tam çıxın. Nə olsun? Nənə, bir də klöktən zaten gətirməyə də ləyən qusmağa. Allah eləmə, çox qusar, gizli qusmaq. Onda bunu qoyun, qusar, bin içində qusar. Allah Muhammed, ya Allah. Diyan, nənə, diyan, Safetqə götürüm, mən qoyun bura. Mən qusacam, qoy bura. Nənə buna bax, rəncinə dən bir rənclərin göstərir. Bu mənimkidir, bu da nənəminki. Mənə ki, yaşıl olur. Nənəni bitar eləyəcək. Nənə. Bismillahirrahman. Nənə, bilməsən nəsə olur, qalarsan üstümə. Dil qırtım. Nəsət eləyir. Da Allah haqqı. Yavaş. Ne sani kök geldi. İçin amsın. Bu ne sen? Gözleri bağlayın. Ben de zarafatsı öldüm he. Ben rencine var. Zarama verir. Ölmeden. Sənə verərim, mən cəhəlləm. Mən ölsəm 19 yaşım var, sən ələ... Niyə qursun, mən ölsəm tərtərəm, də mən ölsəm ne Nənə, bu niyə içim mən? Az işlə, bir dəm dişli bəsdi daha. İç mən. Sən onu niyə içinə almışsın hə? Mənimki tuş idi, ləzzət elədi. Səninki süt idi daha. Yeni idi, ya yeni süt əldə. Yo, yo, ada hə. Bunu güclə içtin, tez sıkın. Sən mənə yola verirsən videoda, Allahım dəsən. Sən bax, şey eləsin, mənim sözümə bozma da, həmişə sənin sözümə bozma. Dostlar, bugünkü videomuzda bu qədər idi. Videonu bəyəndisə, bəyənməyi və kanala abunə olmağı unutmayın. Buradan çıxan videoları da izləməyi unutmayın və nənəmin başından da kanala abunə olarsınız. Nənə, ürək sözlərimi de. 15 saniyə vaxtım var. Nə deyirsən, dinlə 15 saniyə. 14, 13. Denən Allah canınızı sağ eləsin. Xoş Allah bak. Köməyiniz olsun. Allah canınızı sağ eləsin. İşinizi avan eləsin. Denə videonu bəyənin, abunə olun.